Salam rəis, salam, xoş gəlmisiniz, xoş gəlmisiniz. Nə olub? Xoş gördük, bala, xoş gördük. Bala, bu sənin dostluğun nömrəsi lazımdır, zəng çatmır. Sənin dostluğun nömrəsi lazımdır, zəng çatmır ona, təcili variantda. Başqa nömrəsi var səndə onun? Var day, var, hə, var. Məndə nömrəsi var onun əlavə, kağıza yazıb, prosto mənim nömrəm yoxdur deyə. Telefonum yoxdur deyə zəng eləmirəm, buyur. Rəis, özüm bir dənə zəng eləyib həll eləyəcəm, bir dəqiqə gözlə. Alo, bala, hardasan sən? Şəhərdəsən, vəziyyətin pisdir. Hansı tərəfdə? Ünvan denəni tez, ünvan denə gəlib götürürəm sən, tez ol. Yaxşı. Deyir, vəziyyətim pisdir, uzanmışam bir yerdə. Rəis, mən gedib bir dənə tez bazar şəhərdən onu götürüb gəlirəm. Getdim mənə, getdim. Kömək eləmək lazımdır, yalnızlıq uşağa gönlünə qalıb bək. Sür. Gözlə bir dənə. İtran atsaq. Getdiyə gedək, 2 saada tez bazar götürək qaydağın. İtranla 15-20 dəqiqə şəhərdəyəm. Hoppa, kömək eləmək lazımdır uşağa. Yazdığım gəldi özümün. Sür. Sür, düzgün get, maşın. Tez ol. Rəis, nə olub beləncəsinə, qorxdum, nə məsələdir ki belə? Valla, heç nə, sonra deyərik sənə. Sən istəyirsən, içərdə otur, içərdə eləş. Dayı birazdan gələndə deyər sənə, sən hələ tez bilmə. Sən hələlik otur, içərdə gələcəm mən. Aha, cək gəlir mənə. Alo, aha, buyurun rəis, buyurun. Obyektin işçiləri lazımdır sizə. Yaxşı, götürüb gələm rəis, gətirəm. Ayda, nəzibli keçdilər, deyirlər obyekt işçilərinə gətir. Keç əyləş içəridə, sən səsvi sorağıvı çıxadma, otur orada. Yaxşı rəis, yaxşı, keçdim içəri. Deyirlər işçilərlə sənədləri gətir. Gedək işçiləri götürək. Bu kişinin nə qədər borcu var imiş ki, nə qədər borcu yığıb ki üstünə bu. Hər gün bir dənə maşınla gəzirdi, yə, hər gün bir dənə maşınla gəzirdi. Nə problemi ola bilərdi ki, mənim başım çıxmır. Çavuş Petrov gəldi, şuşallaha bir nəfər gəldi. Uşaqlar, nə qədər işçi var, hamısını çıxardın çölə, sənədləri götür, bir dənə sən özün. Nə qədər işçi var, hamısını çıxart çölə, sənədləri götür, qapını kilitdə möhür vur, gəl, tez ol, gözləyirəm səni. Yaxşı rəis, yaxşı, hazırdır demək olar ki. Ayda, nə oldu, nəziblə çüşdü, yə biz, nə qaracaq indi biz. İşçilər, çıxın çölə, hamısı çıxın çölə, sonra gələrsiz. Hələ ki, qapını möhürləyirəm. Möhür vur qapıya. Su hazırdır, rəis. Su keç otur maşında, tez, gözləyirsin. Yaxşı, rəis, gəldim. Bütün sənət hamısı səndədə, hə? Aparım dənə. Onlara istəyirlər, görək nə məsələdir. Şəhərdən gəliblər, çox böyük adamlardır ya, həqiqətən də. Rəis deyirəm onlara. Çalış, köbür dildə zatda danışma, yaxşı. Normal dildə danış. Nə deyirlərsə, özüm həll eləyəcəm. Sən heç nə demə babşım. Gəlin burada. Düşdüm rəis, düşdüm. Ooo, gəldiniz. Aha, sənədləri gətir, qoy maşın üstünə bir dənə. Sənədlərə baxım, işçilərin vericilərinizin hamısını verib, yoxsa yox. Buyurun rəis, buyurun. Bütün hamısı ödənilib, bütün nə qədər sənəd sünədi var, hamısını gətirdirdim. Aha, sənədlərə baxaq, bir. Ver, yaxşıdır, pis deyil, yaxşıdır. Sop, sənədlərin hamısını əl qoyuram, nə qədər işçi var, indən belə işdən azad olundu, oraya jüyü bağlandı, dövlətin. Bu bütün obyektlər hamısı dövlətə məxsus oldu artıq, yəni orada işləməyə ehtiyac yoxunuzdur. İşdən azad olundunuz, bu da sizin, buyurun. Əmək kitabçalarınızdır, hamınızı bir-bir yaxınlaşarsınız, çavuş bədalonun yanına yazdırarsınız hamısını, başqa işdə sizə uğurlar arzu eləyirəm, davay, gedə bilərsiniz. Çavuş, tapızdırdın uşağı mənə. Bəli, rəis, göndərdim. Getdilər götürməyə, haradasa bir iki saat gətirəcəklər. Yaxşı. Sən onda hələlik bu uşaqların bir dənə kitablarını həll elə, göndərin getsin bunları. Ayda, nə tər eləyəcəyik, işsiz qaldıq indi biz. Müdürə də zəng çatmır, nə tər eləyəmə ki, müdürə zəng çatmır, deyim bir dənə soruşum. Çavuş Bədalov, bu müdürə niyə zəng çatmır ki, mən zəng eləyirəm, heç birinə zəng çatmır bunları. Ay, bala, sənin xəbərin yoxdur ki, müdür qəzaya düşüb, sənin müdürün qəzaya düşüb. Dünən yosturağa gün maşından çıxdı getdi, nə tər qəzaya düşdü, birdən-birə o. Ayda, ziblə düşdü ki, nə tər eləyəcəyik, biz artı işləyəcəyik bundan sonra. Su, mən içərdəyəm. O uşağı tapın, gətirin, mənə xəbər eləyin. İsti. Yandıq, töküldük. Bala, sənədləri zadı hamısını ver mənə. Yazacağım, gəlib iki günə götürərsiz, davay. Get sən də, ged evə, iş evə. Uşaq arxada yatırıb götürmüşəm. Aparım bir dənə rəisin yanına. Vəziyyət həqiqətən də pisdi. Yəni, 2-3 gündə acıda yemək zadı yemir. Baxım olar uşağa. Yaxşı, getdim, götürdüm, tez bazar. Bu qədər söhbət olub, kənddə bir dənə adam gəlib yaxınlaşıb demir ki, şöyli uşağına kömək zad lazımdır. Bir nəfər gəlib xəbər eləmir bizə. Tez ol, gedək həll eləyə bütün söhbətləri. Uşağı da aparım, restoranda bir dənə bir yerdə yemək verim, baxar.
Çağış Bədolov, uşağı gətirdim. Yatıb prostat söhbət var, bizə də xəbər eləyin, biz bilək də. 2 gündür uşaq yemək zad yemir. Yəni uşaq ayaq üstə ölür. Özüm də bu 2-3 saat əvvəl xəbər tutdum. Mən də bilmirdim ki, bu kənddə olan şeylərdən, yəni mənə çox gec xəbər eləyirlər. Əslində ən birinci mənim xəbərim olmalıdır. Dur bala, dur ayağa, dur ayağa, dur, dur. Ayda, vəziyyətim çox pisdir, vəziyyətim çox pisdir. Salam rəis. Ayda, mən niyə bura gətirdiniz? Gül kimi durmuşdum da şəhərdə xəstəxananın qabağında. Mən niyə gətirdiniz təzindən bu kəndə? Agentlikdən gəliblər ki, dədəvin burada küllü miqdarda borc uzadı vardı. Bütün nə qədər sənəd sünət var, hamısını imzalayıb təhvil vermək lazımdır. Onları həll eləyək, sənə köməkli eləyəcəm, narahat olma. Bir dənə onları həll eləyək, işimiz qurtarsın sən, can rahatlaşsın. Yoxsa tutub basacaqlar da sənin mürü içəri. Bütün zibilə düşdüm, mən başdan ayağa. Bütün zibilə düşdüm. 0 qəpiyim var, bir dəqiqə maşın yoxdur. Obyektlər hamısı bir-bir itirildi. Dədə getdi. İndi mən nətər eləyəcəm, ki, mən nətər eləyim beləsini. Aha, uşağı gətirdiniz. Baxın görüm bir dənə. Uşağın vəziyyəti niyə belə pis gündədə? Uşağı bir yeməkdən, sunu azaddan verin. Çavuş, get içəri bir dənə sunu azaddan gətir ver bu uşağı. Yaxşı rəis, yaxşı getdim. Buyur bala, buyur, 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 iç sudan azaddan sən canım. Vəziyyətim biraz düzəlsin. Çox sağ ol, Çavuş Bədolu, çox sağ ol. Hə, deməli bala, özvə gəl. Dənəvin küllü miqdarda borclar var idi. Bu borcları bağlamaq üçün sizin nə qədər sənəd, sünət var, hamısını imza atmaq lazımdır. Sizin nə qədər obyektlər var, hamısına əl qoyulacaq. Bütün nə qədər kassada pul var, hamısına əl qoyulacaq. Evlər, eşiklər, maşınlar, nəyiniz varsa da adınızda. Hamısına əl qoyulmalıdır. Küllü miqdarda da borcunuz qalır, onu da düzdür. Dəcü yarısını ödənilir. Yarısı qalmışdı. İndi onunla bir təhəb bir şəkildə bağlamağa çalışacaq. Yəni elə bir şəkildə eləyəcəm ki, sən də zərər görməyəsən. Yəni ən azından bir vətəndaş kimi sənədləri gətir bura. Köməkçi, sənədləri gətir bura. Gətirdim rəis, gətirdim. Buyur, qoy maşın üstünə. Deməli bala, bu sənədlərin hamısını bir-bir qol çək. Nə qədər malın dövləti, nə qədər pulunuz varsa, nə qədər maşınlarınız varsa, hamısına əl qoyuldu. İndən belə sənə həyatda bu tək başına, nə bilim, nə deyim? Uğurlar arzu edirəm. Bütün sənəd sürətlər, bütün borclar, zatlar. Bir də, yəni çalışın, borca girməyin. Ayda getdi, bütün sərvətimiz getdi. Ayda bütün sərvətimiz getdi ki, nətər eləyəcəm bundan sonra. Burayım, zatım. Bundan sonra mən nətər yaşayacam bilmirəm. Qol çəkim hamısına bir-bir. Ayda bütün evlər, bütün obyektlərimiz getdi ki, ən azından 5-10 manat pul qazanırdım. Qol çək, qol çək, qol çək. Füsu rəis hazırdır, hazırdır. Füsu, davay, köməkçi. Xatta maşını, bütün obyektlərin hamısını gedək gəzək, nə qədər obyekt varsa hamısını verək icarəyə, ən azından o borclar bağlansın. Yaxşı rəis, xatdırıram maşını. Sağ. Çavuş, köməkliyə görə çox sağ ol, sənə də bir dənə qəşəng tərifnamə yazdıracam. İşimi vaxtı-vaxtında icra elədiyinə görə. Davay, biz getdik, nəsi lazım olsa nömrəmi qoymuşam kartın üstünə, zəng eləyərsən. Gedək bütün obyektlərin hamısını bir-bir icarəyə verək, ən azından borcların bir qismini bağlayaq. Ayda, nə olacaq, mənim axıram beləcəsinə, ay, başım gecələnir. Ay, bala, bala, dur, dur, ayaq, gəl, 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 çəri sən, biraz yeməkdən zatdan verək, özvə gəl, gəl, çəri, gəl. Mən də gedim, ey, gedim mən də. Gedim, işimizin gücümüzünü dağlayacaq. Uşağı da qoymuşam. Obir uşağı da qoydum çəriyə, biraz sonra oturub çərdə. Bunların hamısına bir-bir kömək eləmək lazımdır, ya. Hə, bunlar niyə? Bunlar burada deyalımlar kək. Aha, gəldi, obyektin birincisinə çıxdıq. Şimdi şəhərdə beləsinə. Gözlə görüm. Ola, burada bahalı maşınlar zatlar da var. Oldu sizə. 66, TT 666. Aha, bu kişi nəsə tanış gəldi mənə. Gözlə görüm, bir dənə yaxınlaşaq, baxaq. Kişi nəsə sifətdən tanış gəldi mənə. Ola, bu, bu general deyilə ki, köhnə general. İşdən çıxartmışlar onu. Buralarda nə gəzirsən, hə? Salam rəis, salam, salam, necəsiz, nə var da yox? Bu kişi var idi, rəhmət gedən kişi. Bunun küllü miqdarda borcu var idi, gəldim obyektlərin zadına əl qoydum hamısına. Çox böyük borcu var. Ona görə də bunların hamısını arenda verirəm ki, qoy, ən azından çıxartsın öz borclarını. Tanımadım, yox. Eşitməmişəm. Allah rəhmət eləsin. Hansı obyektlərdir ki? Biri dediyinə görə buradır. Deyəsəm, sənət üzrə ora göstərir. Ümumiyyətlə, burada işləyəni tanıyırdın yoxsa yox? Nəsə elə bir yox, elə bir tanış gəlmədi. Tanımıram onları, yox. Mənə ucuz adamlarla işim yoxdur. Özüm bilirsən də, mən elə belə adamlardan deyiləm. Rəis, hə, bilirəm, bilirəm. Yaxşı, rəis, elə belə gəldim, uzaqdan gördüm, yenə bahalı maşın var. Dedim, orkətdə bahalı maşın zat. Sürən var, həqiqətən də burada. Uzaqdan baxanda gördüm, tanış gəlsən. Gedək, biz bir dənə işimizi, gücümüzü həll eləyək, oturub bir yerdə söhbətləşib eləyərik. Yaxşı, qoqa, yaxşı, problem yoxdur, işində ol. Buna bağa gördüm, maşın sürürə, biz 7 ildir bir dənə
Mercedes'i dəyişə bilmədik. Evin öz adına baxaq. Oy, o səviyyədir özümə. Taladı da bütün sür. Oy, gəliblər, bütün obyektlərini əl qoydular. Görsən, bala, yəni mən işi bacarıram da, bu şəhqətəndə bacarıram. Bax, maşını bu da götürdüm, aldım əlindən 2 dəqiqə içində. Saxta sənədin, görsən də saxta sənəd, sıraz öz rolunu oynayır. Gətirdim, tarab qoydum qabağına, çöküb mənim maşınım, denətən olur səndə gəzir bu. Oyda, şükür Allaha, şükür mənim maşınım gəldi, çatdı. Oyda, bir dənə beləncəsinə əlimi vurun. Qəşək. Maşınım. Mənə götürüb hava atırdız. Bugünün yarışanda götürdüm, Lexusunu açdım. Lexus qəzaya düşdü. Çünki maşını götürüb vermişsən uşağım uşağa. Valla hamısını bilə-bilə eləyirəm, bilə-bilə. Bu kişi bilirsən nələr basarır. Davay maşını götür, nə tər sürsən sür, amma aşırtma. Aşırtsan maşını, bir də sən maşını almayacaq. Davay, mən getdim içəri. Şofilələrdən maşını tez yozursun, gətirsin. Oy, canavarım. Yəni, baxım, görüm. Bu nə nömrədir, uşağın nömrəsi qalıb bunun üstündə. Yada ki, qalsın, hava atacam deyəcəm, bu nömrənə mən sürürəm inə bilə. Hoppa. Götürüb özü kras qalatdırıb göy rənglə. Mən də arxasını kuşitəri qırmızı rənglə elətdirdim. Belə sürəcəm. Gedə bir dənə tapmonu hava atın. Gedim tapmonu bir dənə hava atın tez bazar. Vəhşi deyə. Tez. Bir dəqiqə sən onu da götürüb aparacaqlar. Axırıncı çarəm odur. Dayı gətirdim maşını, dayı. Nə olub bala, nə olub? Dedim tez bazar bu. Daşmanı çıxartdım mən də. Hara gedirik? Nə götürməliyik? Dayı, mənim o vaxtı bir dənə proyektli BMW-m var idi, E36. O indi yadıma düşür ki, mən onu saxlamışdım da. Mən ona görə bir dənə E36 saxlamışdım ki, özəl günlərə görə də. Heç kimin adına deyil o maşın. Yəni elə bir şəkildə onu sənədləşdirmişəm ki, heç kimin adına deyil. Ona görə tez bazar gedib onu bizim köhnə anbarımızdan götürmək lazımdır. Yoxsa onu da götürəcəklər. Axırıncı şansım odur, dayı. Axırıncı şansım odur. Qaqa, qaldıq yetim, xəbərim var. Yetim qaldıq, yetim. Niyə niyəti biz? Qaqa, Allah rəhmət eləsin. Dayı düzdür, mənə çox istəmirdi. Amma yenə də mən onun xətrini çox istəyirdi. Sən də qaldın belə mənə kimi yetim. Düz deyirsən, niyəcəyik indi? Mən də heç özüm də bilmirəm. Mənim də maşınım xarab oldu, qalmışam belə yolda. Nəysə, bir şey tapmaq lazımdır. Ona görə tez bazar bir dənə heç olmasa mənim maşınımı götürək oradan. Çıxardaq gətirək bura, tapmasın oru rəislər. Yaxşı, bala, yaxşı. Oturun onda, əyləşin, tez ol. Tez ol, getdik onda. Gəl, qaqa, gəl otur getdik. Bir səhər sənən baş-başa verib bir şeylər eləməyə çalışacam da, gəl. Gəldim, qaqa, gəldim. Mənim də maşınım getdi, bunun da heç nəyə qalmadı. Qaldığı beləncəsin ortalıqda. Hansı tərəfdəki, bala? Qabaqda? Yaxşı, olmaz. Bala, bu nədir? Yaxşı, bala, yolu onda mədirən, tez bazar gedə götürək. Tez ol. Yaxşı yadvaz şübəyi yoxsa onu da götürəcəklər, hə? Bala, dön, yaxşısan. Nəvə də buralardadır, şəhərə gedib, gələcək bir azından. Yəqin ki, gələndə düzəltdirər səhətsin onu. Hansı tərəfdən, sağa, sola dönüm. Yaxşı, döndüm. Sizin balası yerinizə adını da götürdülər, hə? Ayda, buranı da götürüblər, hə? Hayır, buradan qəşəyə bala tuturdu, zəsiz. Gözü, hansı tərəfdir? Buradan dönməliyəm, yaxşı. Basanım siz üçün, bala düz onun qırağı ilə döndərərəm, ibiyom. Əsas odur sizin işiniz düzəlsin. Mən bir dayı kimi, bir böyük kimi mən sizə köməli eləyəcəm. Nə lazımsa düzdür, yəni maddi cəhətdən yox, mənəvi cəhətdən, amma həmişə sizin yanınızda olaram. Valla döndət, kapot getdi. Düzdür, mənim maddi cəhətdən özümə kömək eləyən lazımdır. Amma mənəvi cəhətdən sizə daima mən dəstəyəm, narahat olmayın, valla. Elə bil ki, bir babanız kimi sizə kömək eləyəcəm mən. Buradır, bala, buradır. Hansı tərəf, maşın yoxdur axı burada, bala. Maşın görmürəm axı mən. Ya mən kör olmuşam. Yoxsa nətər, başa düşmürəm. Hansı tərəfdədir ki? Dayı, ardasa buraları qoymuşdum. Görünməz yerə qoymuşam da onu. Baxın bir dənə tərəfə. Aha, gördüm. Əslində, bu ilə bir dəfə yarış qazanmışdım. O vaxtdan bərdə tullamışam belə. Dədəm qoymurdu deyə bu maşını sürməyə. Oy, da canavarım burada deyə. Ay, bunu dar günlərə saxlamışdım, mən. Bunu dar günlərə saxlamışdım. İçindən 30 at çıxıb, bak ki, bunun. İçindən 30 çıxıb. Ay, da bunun üstü zadı nə gündə də? Bu, oğurlayıblar bunun hər tərəfini. Ay, da nə gündə də ki, bu? Oy, da bir-bir qıraqların zadını oğurlayıblar. Faralarını oğurlayıblar, ki.
Oyda, eyb yox. Öz nömrəmi takmışdım o vaxtı. Dedim, nəsə problem olsa, ən azından öz nömrəm qalsın üstündə. Düzdür, bu orijinal nömrə deyil, amma orijinalını da götürürəm. Oyda, mənim nömrəm qaldı o birisi BMW-nin üstündə. Nətər onu götürəcəm indi? Oyda, zibili çıxacaq. Day, tez ol. Gəl bir dənə bunu götür indi, gəlib girəcəklər burada, aparacaqlar bunu da. Yaxşı bala, tapdım. Arxa tərəfdə. Gözlə. Ona nətər girməyəm mən. Neyse bunu salam bura içeri. Böyle atmayacağım. Ben gördüm maşını. Yavaş. Ver. Aa, ne dartmırsan sen ver arkaya. Ver. Gözü əzməyin maşını, en azından yavaş dartaq bunu. Davay koçum, davay. So. Saxla. Valla düş köməklə bir dənə bunu ataq. Düşdüm dayı, düşdüm kömək eləyim sizə. Gözü görüm, bunun hansıydı knopka? Hop, altına verək də. Qaqa, bunun açarını, Qaqa, bunun açarını bura qoymuşdum. Gözü. Aha, götürdüm. Burdadır. Açın. Bunda pulçat yox idi. Yenə cık-cık zat var bunda. Dinən, hamısı mexanikadır. 91-in maşınıdır. Bunda nə cık-cık olacaq? At əlinə. Gözə, rüçnoyu bıraxın, rüçnoyu var ki. Gözə qaqa, gözə itəliyim sən çeylə. Tələ qaqa, itələ. Hop, aha, sürüşdü düz bunun üstünə. So, saxladım. Bala, sən yığ, mən maşını xoqlayım, cıraq aradan tez. Yaxşı, yığıram. Yığır dayı, prosto bunu, aa, deyən, əyildi. Aha, düzəlir. Qaqa, gəl, otur getdik. Qaqa, mən maşının içindəyəm. Biraz bunun üstünə başına baxım, görüm nəyi var, nəyi yoxdur bunun. Oyda, nə gündədir ya, qardaş bu? Getdik bala. Ən azından bu uşağın bir dənə maşınını çıxarda bildik də, ən azından. Bu başqa maşınları sənədləndir, yani. Sənədlə göstərir də, orada nə var, nə yoxdur. Onu çıxarda bilməyəcəyik. Davay koçum, davay. Yox, canavar deyə bu, canavar. Nə oldu, çıxardar buradan. Tez bazar bir dənə aparaq bunu qoyaq qaraja.